Kombinatta da deyir ki, gedin Kemalettin müəllim yanına. Biz onun evin adresini bilmirik ya, evinə gedək. Çünkü deyir ki, kombinatı işlədən Kemalettin müəllimdir. Biz de onu bilmirik. Onlar kombinatın dediyinə görə, bəli. Biz de geldik bura, burada da deyir, bizlik deyir. Nazirlikdən dediler ki, bizə buralıq deyir. Azər müəllim yenə də öz əvvəlki variantına əl atır ki, gəlin görüşək, görüşməklə iş həll olunmur. Min dəfə ac qarına görüşək. Biz də dividendimizi istəyirik. Kombinata da gedəndə deyir ki, 5600 verirəm, sahibimizi sat bizə. Bunu rəhmətli Heydər Əliyev deyir. Deyib ki, bu sizin nəsillikcə çörəyinizdir. Biz öz çörəyimizi niyə kiməsə verək? Kərimova, Saadət. Buyurun. Yəni biz dividendimizi istəyirik, ala bilmirik. Bizə pul vermirlər, get-gələ salırlar. Bura gedin, icraya gedin, fövqəladiyə gedin, nə bilim, məhkəməyə gedin, nə bilim. Hamısına gedirik, heç kim kömək eləmir. Hamısı bizi göndərir Azər müəllimin yanına, kombinata. Kombinatın rəhbəri Azər müəllim, Toğrul müəllimdir. Bunlar bizə kömək eləmir, bizi salvar dağa daşa. Ora gedirik, bura gedirik, kimsə bizə yardım eləsin, kömək eləsin, heç kim eləmir. Hamı göndərir yenə Azər müəllimin yanına. Bizi sıxışdırırlar ki, hissələrinizi satın. Biz onu satmaq istəmirik. Amma satırlarsa, əgər onu almaq istəyirlərsə, bizə heç olmasa dolanmaq üçün xəstələ, həkimə gedirik, ora bura gedirik. Yəni, bir düzəməli başda heç olmasa pul versinlər ki, biz o səhmimizi onlara sataq. Kompensasiya qane eləmir, az verirlər. Əgər yaxşı versinlər kombinatı, biz həmin hissəmizi istəyirik verək onlara. Həm də dividendimizi versinlər, pulumuzu versinlər, verək də hissəmizi də veririk. Amma vermirlər axı. 5-10 manat təklif edirlər bizə, 3000, 5000. 3000, 5000 deyil axı, 3000, 5000. Elə bizim dividendimiz, 25 ilin dividendi 25 min manat eləyir, məsəl üçün, yeri gəlsə. Ondan əlavə də hissənin pulu var. O hissənin də 100 min qiyməti var, məsəl üçün, yeri gələndə. Bunlar bizə 5-10 manat deyib, var da, orada sənədlərimiz də var. Bizə məcburuq ki, biz bura gələk. Rəhbərlik deyir ki, buranı idarə eləyənlər var. Gedirin onların yanına, bizim gücümüz çatmır. 99-dan problem var. Gəlib, gedirik, hər yerdə getmişik, məhkəməyə də vermişik. Məhkəmə icra edir, ancaq bizim səhmlərimizi vermirlər. Qalqa Fövqəladə yenə göndərdi ora, Azər müəllimin yanına. Heç bir şey də alamadı. Qalmışıq küçədə, 99-dan bu tərəfə yollarda qalmış. Rahimov Rahim. Elə yenə həmənki mövcudu, həmənki temadır. Bir sözlə doluyublar. Bax, o rəhbərlik oradan göndərdi ki, dedi ki, gedin ora. Fövqəladə Hallar Nazirliyinə oradan bizə göstəriş versinlər, biz sizin məsələni həll edək. Məbləq ayrılıb. İndi də gəlmiş şey, indi boynuna almış ki, deyir ki, yox, mən elə söz deməmişəm. Dövlətdən narazı salırlar, rəhbərlikdən narazı salırlar. Belə olmaz, 25 ildir doluyublar bizim cəmaatı. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.